Salam, 365 saniyədə hər birinizi xoş gördük. Gündəmi zəbd edən bir səs yazısı yayılıb. Təbii ki, səs yazısını sizlərə təqdim edəcəm, lakin birinci növbədə məlum yazıdan əvvəl bir məsələni diqqətinizə çəkmək istəyirəm. Sizi çox da intisarda saxlamayacağım. Söhbət Qurban Məmmədovun səs yazısından gedir. Aylar əvvəl efirdə bu verilişdə ilə bu studiyadan Qurban Məmmədovu tənqid edəndə mənə təhqir yazanlar, sən kimsən ki Qurban Məmmədova söz deyirsən deyənlər indi özləri axsaqqala ağ uyub qara səhirlər. Həmin görüntüləri bir də izləyək. İndi bu basabasta, bu tuta-tutda debat sərgüzəşləri, nə bilim, müxalifətə ilişməcələr siyasi fonu bir az daha bulanıqlaşdırır. Müxalifətin qurbanı olmaq da çox çətin məsələdir. Valla, qurban əmi, məndən incimə. Bilirəm, demokratik adamsan. Amma Cavanşir müəllim demişcən, yaxşı edirsən, amma düz eləmirsən, heç düz eləmirsən. Demişdim axı, düz eləmirsən. Mənə sən hələ uşaqsan, heç nəyi bilmirsən deyəndə çox fikirləşdim ki, görəsən axı mən nəyi bilmirəm. İndi bu hadisələrdən sonra başa düşürəm ki, elə hər şeyi düz bilirmişəm, sənin məqsədini də, kimliyini də. İndi isə keçək qurban kişinin məlum səs yazısına. Adam etiraf edir ki, Naxçıvanlılar nə qədər pis adam olsa da onları müdafiə eləməliyəm. Bir dəqiqə, bütün Naxçıvanlıları təhqir eləmək hüququnu hardan əldə eləmsən? Deyəsən, növbəti missiyan elə yerli bazlıq məsələlərini gündəmə gətirməkdir. İndicə bir məsələnin üstünə yavaşca toxunacağım. Təcrübədə ən çox rast gəlinən məsələ birisi nə qədər tənqid olunarsa, bir o qədər də reklama gətirilir. Həmin adam haqqında daha çox maraq yaranır. Qurban Məmmədovu reklama gətirən və Məmmədovun reklam etdikləri kimlərdir? Bunu fikirləşməyi sizin öz öhdənizə buraxıram. İndi isə məlum səs yazısını izləyək. Mən həlli mümkün olmayan bir şeyin xəyalında getmişəm. Mən doğrudan da kasmopayet olmuşam, özüm hiç kanmamışam ki, mən neyin edəm, mən niyə Naxçıvanlara, Yeravazlara qarşı çıxmalıyam, mən niyə hakimiyyətdə olan bu həm yerlərimi tənqid eləməliyəm, çox böyük səhv eləmişəm, mən açığı bunu indi başa düşmüşəm və bundan sonra çalışacağım ki, onları tənqid eləməyəm, çünki Allah eləməzim, bir dən sabah bir şey var, nə gələr hakimiyyətdə, kəmara deyilər, onu bir edin, mənim də anam ağladılar, onu qorxdum mən açığı, gəlir bildim ki, datı yox, vəkil onları müdafiə eləyim. Bütün yerazları, Naxçıvanlıları, uğra olsa da, uğraş olsa da, binamız olsa da, yenə cəhənnəm o biricə demək ki, onun çox insan, onlar çox insan. Heydər Əliyev vəfat edəndə and içməyə yeni bir yer tapmışdı bəziləri. Bir şey olanda rəhmətliyin ruhuna and içib, onu da qəbirdə narahat edirdilər. İndi mən də yeni metod tapmışam. Yalan deyən qurbandır. Hər yerindən ipi qırılıb, deyə kimə gəldi qırmaq atır. Bəlkə tilovuna kimsə düşər. Cəh Mədəd Quliyevlə danışır, cəh Vahid Ələsgərovu tərifləyir, qoca almışsan etiraf edər. Heç cənab Ələsgərova sənin kimisi lazım deyil axı. Birisi yenilik gətirmək istəsə, ağ vərəq əvəzinə qaralama dəftərində niyə boş yer axtarsın ki? Narahat olub eləmə. Sırada hakimiyyətə xidmət eləmək istəyən o qədər Qurban Məmmədovlar var ki, növbəyə durublar. Onları ən qatı müxalifətçi kimi tanıyır hamı. Hörmətli, möhtərəm, möhtəbər, müqtədir, Cahanşümül. Hakimiyyətdəki bəzi şəxslər, az bilmirəm, gündəmə kimisə gətirəndə birinci əl kərimini təriflədib, həmin adamı iqtidar jurnalistləri vasitəsilə vurdurur, etibar qazandırır, sonra da təriflədiyi adamları tək-tək həmin şəxsin adı ilə yenidən vurmağa başlayır. Nəysə, qurban kişi, mənə biraz Gültəcin Hacıbəylidən, Əli Kərimlidən, təzəcə həbsdən çıxıb özünə yarafason bir təhər gəlmiş İlqar Məmmədovdan danış. İlqar Məmmədov demişcəm. İnşallah onun haqqında nə vaxt danışmağı düşünürsən. İndi biri var hansısa havaya oynayasan, bir də var havaya oynayasan. O qədər havaya oynadı, dedi bəlkə bir şey çıxar. Gördü alınmır, indi də böyük televiziya qurmaq qərarına düşür və xalqa xalqla alver eləmək niyyətindədir. Hansı xalqla, əmicam? Təhqirlədiyin həmin o xalqla. Həm də mənim özümün siyasi mövqeyim var. Bu başqa məsələdir. Sadəcə orada mən o sənlə olan mübahisədən sonra başa düşdüm dəqiq. Açıq şey mən əvvəl bilmirdim. O sən deyəndən sonra, bu hadisələrdən sonra mən başa düşdüm ki, mən tamamilə səhv yoldayam. Xalqı birləşdirməyə ehtiyac da yoxdur. Sənlə söhbətlərdən sonra burada gördüyüm o şeylərdən sonra başa düşdüm ki, arkadaşlar mən həlli mümkün olmayan bir şeyin xəyalında getmişəm. Məndən isə bu qədər. Uzun-uzadı danışıb çox başınızı ağrıtmaq istəmirəm, amma bilmək olmaz. Axsaqqalın hakimiyyətə bir şirvanlı gələr, gələndə də məni ağlar qoyar dediyi şəxs bəlkə özmə.
Çalışın, hər adama inanmayın. Quran-ı Kerimdə yazıldığı kimi bir gün Dəccal 12-ci imam qiyafəsində dünyaya zühr edəcək. Hətta bəzi möcüzələr də göstərəcək. İmanı salih olanlar isə yollarını azıb Dəccalın arxasınca getməyəcək. İmanınız salih olsun. Azadlıqda görüşərik.